gelir gelir. Bağlayarken işlerimizin görünüşü budur. Böyle. Ben diyebilirsiniz yoksa demeyi istemezsiniz. Yani ilk buraya gelmemişten önce ne taraydı vaziyet? Aslında üst damak çok iyildiğine göre dişesi. Dedi ki ameliyattan sümüğü calanması. Ne bileyim but sümüğünden. But sümüğünden götürüp koyacağım. Götürüp koymak. O da ya tutar ya tutmaz. Bunun için de yaxşı həkim vardı Türkiye'de. O gelmeldi ondan məşverət keçirik. Eğer o boyun olsa ameliyat edelim sonra. O da hansı ki ben istedim ki həm de estetikten biraz daha qəşək, biraz qabarlıq görürsün, ağızına hem çökək göründüyünə görə. Bu hissələr çökək göründü, artıq sümücü. İndiki fikirlər nədir bəs? İndi çox, yəni çox minnətdaram. Biz qutardıq da, o yəni bud köçürmə, qabırğa qoyma, bud sümüyündən deyirsiniz, çanaq sümüyündən deyirsiniz, belə yəni çanaq sümüyünü götürür orada. Yəni o risklərdən çəkindik. O həm həqiqətən risk idi, həm belə biraz qeymət həkətə pis çıxmasın, maddi olaraq da böyük itkidir ki, çünki o qədər riskə gedib, tək olunda bilib, həkimin nəyi oyaqmayan çox şeylər sayıldı. Onları eləyib de o riske gidip sümüğün tutmama ihtimali de vardı. Ona göre de necə deyim, aslında orada son çare olarak ama çok şükür yani çok şadam ki sizi tanımıq. Siz bizi TikTok'tan gelmişsiniz bizim yanımıza da vaxtada bizim, bizim bir qohum dedi ki tercihli TikTok'a gir, gitmeyi istemesem bilir. Ben artık ümidi üzmüştüm. Sönük şekilde bir həkim yönlendirmişler ki oraya gidersiniz, oraya ne olsun onlar olsun demiştim. Sonra qohum dedi ki, onsuz da getməyinə var, amma siz bir dənə TikTok'da filan həkimə girin, baxın, çox yaxşıdır. Hə, bir səhifəsini işlərinə girin. Mən də TikTok'a girib baxdım. Mən nə deyirəm, bizim sizin gəliş yadımdadır. İlk gəldiniz, göndərdim, yəni işləmək istəmədim. Niyə görə işləmək istəmədim? Belə durumlarda, mən məsələn, niyə görə işləmirəm? Belə məsələn, mən düzün deyim ki, pasiyentin belə məsələlərdə xarakterinə baxıram. Pasiyent həkimin arxasında durursa, pasiyent həkimə dəstək verirsə, ki həkim əlindən gələn nədirsə elə arxandayam, yəni bir tutar tutmasa da canan sağ olsun. Biz burada təbii ki bu əməliyyatı eləyiriksə, bunu tutacağından bir əminliyimiz var ki giririk. Amma bu insan bədənidir, nəticədə biz də ağır çıxmasın sözüm. Allah deyilik ki, əvvəldən deyək ki 100% belə olacaq, bu orqanizmdir, başqa bir narahatlığımız da ola bilər. Amma pasiyentimiz rahat insan oldu, dedi gir, yoldaşı da rahat insan oldu, dedi gir həkim narahat olma, nə bacarısız eləyin, ümid sizədir. Yəni biz də bütün bu şeylərdən dəstək alaraq, yəni bir çox mən pasiyent, bəlkə bir 50-dən yuxarı belə bir işlərimiz olub ki, pasiyentin fikirlərindən dəstək alaraq, pasiyent mənim arxamdadır, burada bir narahatlıq yoxdur deyib girmişik. Şükür Allah'a ki, bugünə qədər peşmançılığımız olmadı bu şeylərdə ki, yəni pasiyentin seçimizi. Amma bəzən elə insanlar olur ki, yəni düşünür ki, yəni mən həkimsən, sən eləməlisən, belə niyə oldu? Yəni bu orqanizmdir, həkim yenə deyirəm Allah deyil. Biz sadəcə elmə məlum olan, əlimizdən gələn hər kəs öz tutumu çərçivəsində həkimlər bunları eləyə bilir. Yəni belə qəliz işlər, burası irəli cərrahi edirik buna, irəli cərrahi işlərdir. Şükür ki, bugün artıq dişləri sementləyəcəyik və üzümüz də sizlərin qarşısında ağdır. Mənə elə gəlir ki, siz də bizi seçdiyiniz üçün peşman olmamısınız. Çox şükür, çox güvəndik. Həqiqətən də güvəndiyimizə də dəydi. Allah razı olsun. Çox sağ olun. Çox sağ olun, bu qədər.